təcili tibbi yardım xidməti adi başaarsından görə edilən çağırış zamanında operativ şəkildə ünvanə yetən qəhrəmanlar. Sıradakı sujetdə bu qəhrəmanlardan bəhs olunur. Koronavirusun ölkəmizdə daha geniş formada yayılmağa başladığı və mövcud sanitariya epidemioloji vəziyyət nəzərə alınaraq küçəyə çıxmaq qadağasının tətbiq edildiyi və demək olar ki, hər kəsin evdə qaldığı bir vaxtda onların fəaliyyəti gücləndirilmiş və əvvəlkindən də gərgin formada davam edir. Söhbət təcili və təxirə salınmaz tibbi yardım əməkdaşlarından gəlir. Susmayan telefonlar, durmayan əllər, izlənən xəritələr. Bura təcili və təxirə salınmaz tibbi yardım stansiyasının dispanser mərkəzidir. Təcili tibbi yardımın 103 qaynar xəttinə gələn bütün zənglər məhz bu otaqda cavablandırılır. Şeynova ki, bir kəley göndərir. Yaşana qədər xəbər. Gələn zəngləri cavablandıran operatorların fəaliyyəti. Hətta sürücülərin də hansı təlaşla çağırışların ardınca getməsini orda olduğumuz bir neçə rəqiqə ərzində gözləmiz göldük. Məs bu günlərdə küçəyə çıxma qadağası zamanı onların işinin artdığını və daha gərgin bir rejimdə çalışdıqlarını desək yanılmarıq. Əvvəllər bizim Bakı şəhəri üzrə dislokasiyamız 139 briqada idisə, həftə sonları biz briqadaların sayını artıraraq 171-ə çatdırmışı. 171 sanitar avtomobili eyni zamanda hər avtomobildə tibb heyəti olmaqla xəttə xidmət göstərir. Bakı şəhəri təcili tibbi yardımın əməliyyat işləri üzrə baş həkim müavini Nurudə Fərzəliyeva bildirdi ki, həftə sonu sərtləşdirilmiş karantin rejimi zamanı təcili tibbi yardıma gələn zənglərin sayı da artıb. Adi günlərdə biz sutka ərzində 1500-1600 çağırış icra edildiksə, həftə sonları çağır, icra etdiyimiz çağırışların sayı 2500-ə çatıb. Bunun da səbəbi odur ki, adi günlərdə insanlar özləri sərbəst şəkildə çıxaraq hər hansı bir e, poliklinikaya və özəl klinikaya və ya xistatsiyalara sərbəst şəkildə müraciət edildisə, həftə sonları məcburdular, hər bir narahatlıqları üçün təcili yardım çağırsınlar. Qeyd edək ki, bəzi iri şəhər və rayonlarda tətbiq edilən küçə çıxma qadağası sabah səhər 6-ya qədər davam edəcək. Orxan Şükür, Xeyal Şükürlü Space